bütün vəzifələri, bütün harda belə görüksənən vəzifə var hamısında qarışıq olan millətlər. Hardan seçirlər bu kadrları? Sahil Babayevi heç tanıyan yoxdur. Dünən sırağa gün gəlib orada nənəsi erməlidir. Birinci Qarabağ müharibəsinin qazisi Teymur bəy Kanal 13-ə müsahibəsi zamanı bu fikirləri ilə diqqəti çəkib. Birinci Qarabağ savaşında ağır yaralanan Qarabağ qazisi haqsız yerə onun əlillik dərəcəsinin ləğv edildiyini deyir. Bu haqsızlıqlara məruz qalmış vətəndaş aidiyyəti şəxsləri sərt tənqid edib. Bizim Azərbaycandan gedib xarici ölkələrdə İngiltərədə, Amerikada universitet tutarıb gəlmiş uşaqlarımız var. Onlar da pulla oxumayıblar ki. Onlar başları ilə oxuyublar da, savadlı uşaqlardır. Niyə onlardan irəli çəkilmir, onlardan vəzifə getmir ki? Axtarırlar, tapırlar, harada erməni qarışığı bir insan var, gətirib qoyurlar onu. Ramiz Mehterin yoldaşı ermənidir, oğlu kömürüdür, sədir işləyir. Nə tər olur bu? Ramiz Mehterin qayını təmiz ermənidir, gəldi, o birin rəisi oldu, nə bilim, emiqrasiyanın rəisi oldu. Bunlar necə yaranır? Azərbaycanda nədən bizim düşmənlərimiz gəlir vəzifə başında? Məni maraqlandıran bu deyir. Nəyə görə prezident buna yol verir? Bizim dövlətimiz, o deputatları deyirəm, orada yüz neçə nəfər deputat oturub. Onlar nə üçün oturub? Onlar xalq seçib ki, Heydər Əliyevin, üzr istəyirəm, İlham Əliyevin qoyduğu sualları müzakirə eləsinlər. Prezident bir iş görəndə Milli Məclisdən icazə alır. Çünki bunlar müzakirə edib onu çıxardırlar, qərar verirlər. Bura Milli Məclis qərar verməsə, prezident öz başına heç bir iş görə bilməz. Düzdür, düzdür. Bəli, bəli, bunlar qanunverici orqandır. Bunlar ora çıxıbdı, bir üzr istəyirəm, bir arvad tayfası kimi oturublar orada, ancaq qıybət qırırlar. Qudret Həsənquliyev ağlaya-ağlaya deputatların maaşlarını da qaldı. 3-4 dənə kvartira gözünü aldı. Bəlkə şəhərdə bir 50 dənə də obyekti var. 5000 qayda bir deputat alır, maaş alır. Sən 5000 ona niyə verirsən, onlar nə üçün lazımdır? Onsuz da İlham müəllim, sənin verdiyin qərar birbaşa gedir qanunu. Nə deyirsən o olur. Onlar orada niyə saxlayıb onları havaya yerə pul verirsən? Hələsində onu orta hesabından 5000 verəndə gör, hara vurur çıxır. 5000 deyil, daha çox olanlar da var, az olanlar da var, nə bilim. Haradasa 1 milyona yaxın pul verir onlar ayda. Xeyir ola niyə verirsən ki? Rövnə Abdullayevin haqqında danışırlar. Qoyurlar ortalığı faqları ki, onların mavinlərinin hələsinə 250 min, 250 min, bir dənə baxıb araşdıran yoxdur bunu. Baxıb araşdıran yoxdur ki, falan, bu adam bu pulları götürür də mənim sirr bu. Bunu gedim yoxlayım, görüm bu pullar ara gedir, nətər gedir bu pullar. Biz nə qədər buna dövür, biz gedib canımızı qoymuşum, mən Kaliningrad kimi yerdən Avropadan. Gəlmişəm vətən çağırışına, vətən səsinə gəlmişəm Azərbaycan. Yanvarda hadisə olub, fevralın 4-də mən olmuşam Azərbaycan.